Xankəndidəki separatçı erməni rejimi Azərbaycan tərəfi ilə görüşdə bir sıra məsələlərdə razılıq əldə olunduğunu deyir. Onların Azadlıq Radiosunun erməni xidmətinə verdikləri məlumata görə fevralın 24-də keçirilmiş həmin görüşdə Lasın dəhlizi ətrafında yaranmış vəziyyətdə müzakirə olunub. Qarabağdakı erməni icmasından blokadanın götürülməsi, qaz və elektrik enerjisinin sabit və fasiləsiz təchizatı ilə bağlı məsələlər müzakirə olunub. Görüşdə Ermənistandan Xankəndiyə gələn qaz kəmərinin fasiləsiz fəaliyyətinin təmin edilməsi, həmçinin 110 kilovatlıq yüksək gərginlikli elektrik xəttinin təmiri və enerji təchizatının bərpası barədə razılıq əldə olunub. Amma Azadlıq Radiosunun erməni xidməti yazır ki, Avinesyan görüşün harda və kimlər arasında keçirilməsinə aydınlıq gətirməyib. Rəsmi Bakı da hələlik görüş barədə açıqlama verməyib. Görüş özünü separatçı rejimin dövlət naziri adlandıran Ruben Vardanyanın istifasından bir gün sonraya təsadüf edir. Qeyd edək ki, Azərbaycan Prezidenti İlham Əliyev bugünlərdə Münhen konferansında demişdi ki, Bakı Qarabağ ermənilərinin təhlükəsliyi və hüquqlarını müzakirə etməyə hazırdır. Amma Ruben Vardanyan olmamaq şərtilə. Separatçı rejimin müxalifətdə olan deputatı David Qalıstiyan hesab edir ki, hansısa şəxslər arasında görüş ola bilər, amma bunu danışıqlar kimi qələmə vermək qəbul edilməzdir. O hesab edir ki, Qarabağdakı erməni rejimi Azərbaycan və Ermənistan hakimiyyətləri arasındakı sövdələşməni artıq qəbul edir və bu xalqın arxasından iş çevirməkdir. Çünki Azərbaycan kimi Nikol Paşinyanın seçdiyi yol Qarabağdakı erməni icmasının Azərbaycana birləşdirilməsini aparır. Qarabağdakı erməni rəhbərliyi özündə cəsarət tapıb deməlidir ki, bu razılaşmalara yox deyin, onlara tabi olmayın. Separatçı rejimin hakimiyyət yönlü deputatı Aramayis Ağabekyan da deyir ki, danışıqlarda kimlərin iştirak etməsindən xəbərsizdir, amma oxşar görüşlər əvvəllərdə olub. Bundan əvvəl bir çox texniki məsələlərlə bağlı müxtəlif səviyyələrdə görüşlər keçirilib və müəyyən razılıqlar əldə olunub. Təbii ki, bu razılaşmalar siyasi yox, sırf texniki xarakter daşıyıb. Bu da müntəzəm görüşlərdən biri olub. Ağabekyan deyib ki, bu görüşlər nəyən ki zəruridir? Hətta onlara alternativ yoxdur. Çünki biz qonşuluqda yaşayırıq və bir çox problemlər qarşılıqlı razılıqla həll oluna bilər. Qeyd edək ki, Azərbaycan Qarabağdakı separatçı erməni rejimini tanımır və dəfələrlə bəyan edib ki, oradakı erməni əhali Azərbaycan vətəndaşlarıdır və bu ölkənin qanunları çərçivəsində yaşamalıdırlar. Laçın dəhlizi ilə bağlı danışıqlara gəldikdə isə Azərbaycan rəsmiləri dəfələrlə yolun humanitar məqsədlər və yüklər üçün açıq olduğunu bəyan ediblər.